Atam tərəf sınaqlı söyüddü. Özüm 11 yaşından Səxovət müəllimin tələbəsi olmuşam, dini təhsil almışam. 2006-cı ildə aprel ayının 6-sında saçımı dərindən qırdırdım. Neçə illər idi dərindən qırdırmırdım saçımı. Təhsil alan vaxtı, dini təhsil alan vaxtı Səxovət müəllimin yanında bir iki dəfə dərindən qırdırmışdım. Deyirdi, anar, sənin başında 5 barmaq iz var. 2006-cı ildəki dərindən qırdırdım. Mən özüm görə bilməzdim onu. Mənim bir dostum var idi. Bu mənim telefonumla mənim başımın arxasından çəkdi. Çəkdi, sonra mənim özümə oxudu ki, anar, bu nədir sənin başında belə iz var? O araf dilini bilmirəm. Mən baxanda baxdım, Allah yazılıb. Dedi, nə var? Dedim, nəsə var, yazı var. Amma mən bilmirəm nə yazdı. Sən bunu məscidə apar, Şahbaz məscidini orada göstər. Bu istədi silsin, qoymadım. Dedim, silmə, apar oxudur. Orada ad var, sən onu ma deyərsən. Həmən oğlan dostum getdi məscidə, yazını göstərdi. Dedilər, burada Allah söz yazılıb. Uşaqlar hamısı anadan olanda, hamı, hər bir ata, yəni hər bədəndə nə var, hamısına maraqlanır ki, nə var, nə yox. Amma ki, yəni bu, o boyda bilinmirdi. Cızıqlar olmaqla ki, birinci cızıqlar, yəni onlar da deymişik, bir elə şeydir. Altı birləşməkləri olmayıb. Bir də burasında bu, Allah başında əvvəli olmayıb. O, sonra əmələ gəlib. Sonra əmələ gəlib, yəni, indi ondan sonra da saçı uzun olub, yəni çox uzun yox, yəni başa düşülü, yəni amma əhəmiyyət vermir. O vaxtı ancaq dəqiq bilindi nədir. Ona kimi yox idi dəqiqlik. Məndə qeyri-adi bir hal baş vermədi, ancaq çox təəccüb elədim, heyrətə qaldım. Onca ki, Allah təbarik təalanın möcüzələrinə şək eləmək böyük bir günahdır, ona görə ki, əgər Allaha inanırsansa, əgər ibadət edirsənsə, Qur'an-ı Kerimdən anlayışın varsa, bilməlisən ki, bütün həyatın, hər günün möcüzədir.